Yəni, bu günlər həm də Azərbaycan deyib, bütün İslam ölkələrində, İslam dünyasında bir müqəddəs bir ayı yaşayırıq, Ramazan günlərini yaşayırıq, oruçlu ayıdır. Yeri gəlmişkən oruçsuzmu siz? Yox, tuta bilmədim. Aha, Çünki sağlamlığınız. mən yəni həm qrip idim, indi sağalmışam. Hə, ona görə biraz müalicə alırdım və eyni zamanda səfərdə oldum gəldim. Yəni bu səbəbdən alınmadı. Aha, İnşallah ki, hələ qarşılıqlı. Ancaq sizə bir şey söyləyim ha. Mən bu rejimdəyəm. Məsələn, adamlar bəzən elə saat 1-2 arasında ta ki günorta yeməyinə çıxırlar da. Mən də bir də həmin saatlarda mənim tədbirlərdəyəm, verilişlərdəyəm, çəkilişlərdəyəm və s. Yəni məndə məsələn siz indi günorta yeməyi deyirsiniz də. Mən səhər yeməyi yemişəm, hələ indiyə qədər saat neçədir? 6-ya qalıb. Mən günorta yeməyi yeməyə mən vaxtım olmayıb. Saat 7-də də mən bəzən maşında olacaq. gedəndə, Saat 7-də bəli, də maşının iftar içərisində bilirsən nəsə bir şey yeyirəm ki, elə bir mədəni allatmaq üçün də. Bu baxımdan deyə belə baxıram ki, mən elə il ərzində çox zaman oruc ola bilərəm. Bəli, elə oruçluq da Ramazan da həm də səbrin, dözümün, iradənin sınağa çəkildiyi aydır, əməllərin sınağa çəkildiyi aydır. Biz də bütünlüklə əməllərimizlə elə həm yaradanımıza xidmət eləyirik, həm dövlətimizə, həm də xalqımıza xidmət